Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində, Seviş qəsəbəsində çıxarışı olan 4 torpaq sahəsi satılır. Qiyməti 14 min manatdır. Qiymətində razılaşma var. Hal-hazırda torpaq sahəsinin ərazisini görsünüz. 16'nın 25'ədir. Torpaq tökmə deyil. Gördüyünüz kimi bu torpaq sahəsinin üst tərəfində qonşular tərəfindən hörülüb. Eyni zamanda aşağı tərəfində var. Hal-hazırda yenə təkrar edirəm, torpağın ərazisini görsünüz, torpaq tökmə deyil, 16'nın 25'ədir. Eyni zamanda bu torpaq sahəsində, deməli 6'nın 4'ü olan, bax belə bir otaq var, ikincisi başa çatmayıb, küçə enlidir, yəni bu torpaq sahəsi Təzə Şəmkir avtovağzalına, eyni zamanda Gədəbəy kafesinə yaxın olan bir ərazidir, küçədən işıq, internet, qaz və su xətləri keçir. Yəni uzun müddətdir bu küçədə yaşayış var. Bax, belə bir torpaq sahəsinin qiyməti 14 min manatdır. Sənədi çıxarışdır. Yəni çıxarış dedikdə kupça nəzərdə tuturam. Asan xidmətdə alqı-satqıya gidən sənəddir. Qiymətində razılaşma var. Sizlərə uğurlar.